Çin deyil. Bakının mərkəzində yerləşən və el arasında Şanxay məhəlləsi deyilən Nizami rayonu Pəhləvan Fərzəliyev küçəsidir. Son zamanlar mətbuatın gündəmindən düşməyən əsas mövzu da bu məhəllədəki vəziyyətdir. Dar küçələr və bu küçələrdən keçən dəmir yol xətləri və bu xətlərin üzərindən o tərəf bu tərəfə keçən insanlar. Ən əsası isə hələ təhlükənin nə olduğunu anlamayan uşaqlar. Belə bir vəziyyətdə qəza və digər təhlükəli hadisələr qaçılmazdır. Gün ərzində bu istiqamətdə hərəkət edən qatarların sayını dəqiq söyləmək olmaz. Ancaq həqiqət budur ki, məhəllədə kiçikdən böyüyə hamı bu reallıqla üz-üzədir. Buranın sökülməsinə mən də razıyam. Bütün yollar hamısı sudur, necə gəlir ola bilər? Yaşayış üçün yəni, normal yer deyil. O birisi şey tərəfdə insanlar yaşayır, narsız qapılarını açırlar, kanalizasiyaya düşür, bir addım gedir, vaqon yoluna düşür. Vaqon yolda hamısı evlər tərəfdə də. Vaqonların evlər bir təhlükə altındadır. Buradan neftlə dolu yük qatarlarının keçdiyini nəzərə alsaq, təhlükənin miqyasını dərk etmək çətin deyil. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin mətbuat katibi Nadir Əzməmədovun kanalisə verdiyi açıqlamaya görə, hər an qəzaların baş vermə ehtimalını nəzərə alaraq, sakinlər arasında vaxtaşırı marifləndirmə tədbirləri aparılır. Olub ki, uşaq vurulub. Burada biz o təhlükəni aradan qaldırmaq üçün, yəni müəyyən qədər aradan qaldırmaq üçün bir qatarlara sürət məhdudiyyəti qoymuşuq. Yəni qatarlar orada çox aşağı sürətlə həmin ərazidən demək olar ki, sürünərək keçir. Bizim tərəfdən təbliğat işləri aparılır, yəni sakinlərlə görüşülür. Qatar gələndə ehtiyatlı olsunlar. Qatar gələndə də müəyyən ki, bizim təlimatlar var ki, onları biz hər dəfə görüşəndə onlara bu söhbətləri aparırıq ki, təhlükədə ərazidə yaşamağını hər an hiss eləsinlər. Ancaq məsələnin köklü həlli artıq bir zərurətə çevrilib. Belə ki, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti bu istiqamətdə qəti addım atmaq qərarına gəlib. Vəziyyətin kompleks şəkildə həllinə nail olmaq üçün Dəmir yolunun xüsusi mühafizə zonasında qeyri-qanuni tikilmiş 2800-dən artıq qanunsuz tikilinin sökülməsi məsələsi qaldırılıb. Məsələ ilə əlaqədar hazırlanan arayışlarsa Nazirlər Kabinetinə təqdim olunub. 2840 qeyri-qanuni tikil var. Bunun 538-i qeyri-yaşayışdır, 2302-si isə yaşayışdır. Bu sənədlər bizim tərəfimizdən hazırlandı və göndərildi Nəqliyyat Nazirliyinə. Nəqliyyat Nazirliyində yaranan komissiya bir daha həmin sənədlərə baxış keçirdi. Müəyyən olundu ki, 881 tikili təxirə salınmaz, sökülməlidir, hesab edilsin. Həmin sənədlər Nazirlər Kabinetinə göndərilib və həmin sənədlərə baxılıb, bizə müvafiq tapşırıqlar veriləcək. Digər problem isə məşət tullantılarının sakinlər tərəfindən ərazidən keçən qatarlara yüklənməsidir. Bu isə Dübəndi terminalında qatarların qəbulunda müəyyən çətinliklər yaradır. Burada yaşayan insanlar öz çirkab sularını dəmir yolun üzərinə axıdır. Bu bir təhlükə yaradır. Bundan əlavə isə məşət tullantılarını qatarın üzərinə yüklüyürlər və həmin ərazidən çıxır. Deməli, Dübəndi istiqamətini gedəndə o həmin tullantılar Dübəndi istiqamətində çıxarılır. Biz o qatarları bir təmizləməliyik. Çünki Dübəndi terminalı çirkli vaqonları qəbul eləmir. Evlərin sökülməsi və sakinlərin köçürülmə məsələsi reallaşarsa, bunun necə həyata keçiriləcəyi, sakinlərə kompensasiya ödənilib ödənilməyəcəyi sual doğurur. Elə bu ərazidə yaşayan sakinləri də düşündürən budur. Məhəlləmizin axsaqqalının uşaqlarının adından, hamısının adına xahiş edirik, bizim necə lazımdır? Devlətin sərəncamı ilə kompensasiya və təmin eləsinlər, evlə, pulla, nə ilə təmin edirsə, eləsin, baş üstə közə gedək. Başqa heç bir şey istəmirik bizdə. Bizi təmin eləsinlər. Bizim dediyimiz pulla bizi təmin eləsinlər. Biz də bir ortaya çıxaq. Yollarda qalmayaq, küçələrdə qalmayaq. Nadir Əzməmədovun sözlərinə görə bu proses planlı şəkildə həyata keçiriləcək və bu Nazirlər Kabinetinin verəcəyi qərardan asılıdır. Bilirsiniz, Dəmir Yolu Qapalı Səhmdar Cəmiyyətinin o iqtidarda deyil, bu hökumət tərəfindən bir qərar verilirsə, kompensasiya da hökumət tərəfindən müəyyənləşəcək. Ya kompensasiya verəcəklər, ya oradan köçürüləcəklər, ya qeyri-qanunlu ümumiyyətlə verməyəcəklər. Yəni, bu Nazirlər Kabinetinin qərarından asılı olacaq.
Əslində bu məhəllənin də, buradan keçən dəmir yolu xəttinin də tarixi 50-ci illərə qədər gedib çıxır. O vaxtdan burada məskunlaşıb yaşayanlar, necə deyərlər, oğul evləndirib, qız köçürüb. Onlar üçün bu məhəllə ata-baba yurdu sayılır və bütün çətinliklərə rəğmən burada yaşamı davam etdirmək onların istəyidir. Bizim məhəllə qardaşı 40-cı, 45-ci, 47-ci ildən sonra mövcud olub. Kolona görə burada işləyənlər o avtçarka lageri zad olub, ya dəmir yolçular zadlar, burada ev salıblar. Onda az ev olub da, yəni Sovet vaxtı olub 47. Sonra yavaş-yavaş burada məskunlaşma gedib. Misal üçün, mənim özüm bura gəlməmişəm də, mən burada anadan olmuşam. Mənim kimi də elə yüzlərlə uşaq var, indi burada nəvələri var onların. Müəyyən qonşularımız var, onlar da mənə razı, bir 100-ə yaxın köhnədən yaşayan. Adam var ki, deyir ki, bizi bir yaxın qəsəbə bir olsun, ya 6 mərtəbəli, 5 min, nə var ya, bir balaca bir ərazi, problemimizi həll eləsinlər. Ya da ki, çox münasib qiymətlə, yaxşı variantda elə bir pul versinlər ki, biz gedək öz ərazilərimizdə Nizami rayonunda və yaxud da Xətai yaxın ərazilərdə. Çünki biz gedib Masazırda və yaxud da Qaradağda yaşaya bilmərik. Əslində, oxşar vəziyyət paytaxt Bakı ilə yanaşı ölkənin bir neçə bölgəsində də yaşanır. Elə Kürdəmir rayonu Sığırlı kəndi kimi. Hazırda bu kənddə də dəmir yolu xəttinin mühafizə zonasında yerləşən onlarla evin sökülməsi barədə söz-söhbət gəzir. Kənd sakinlərinin dediyinə görə bu barədə rəsmi olaraq onlara heç bir məlumat verilməsə də, bunun nə vaxtsa baş verə biləcəyi onlarda narahatlıq yaradır. Mən Sığırlı kəndində anadan elə burada olmuşam, burada da yaşayıram. Mənim 61 yaşım var. Yəni ki, indi söz gəzir ki, güya ki, 25-50 metrədən güya dəmir yolu gəlir. Bunlar bu öylər, hansı öylər düşəcəksə, o söküləcək. Mən yəni, belə işitmişəm. Mən öyüm ilə dəmir yoluna yaxındır, 16 ildə burada düşmüşəm. Öyümündə betonu yoxdur, başsız qadınım. Valla o sözü mən 2 ildə işitmişəm ki, güya Bakı-Tiflis poiz gediləcək, 30-50 metr aralarında o öylər hamısı söküləcək. İndi mənə yaxın ki, ürəyim ağrıyır ki, mən başsız qadın o zülümlə tikmişəm, betonsuz özlə. Yaxın ki, o bərkədən poiz buradan gedirsə, sökülsə də sökülməsə də mənim öyüm öz-özündən tutacaq. Hər halda məsələ aktuallığını qoruyub saxlayır. Yəni, yerindən və torpaq yatağından asılı olaraq dəmir yolundan 20-100 metr ərazidə yerləşən evlərin söküləcəyi qaçılmazdır. 2014-cü ildə Bakı-Tiflis-Qars dəmir yolu layihəsinin tam olaraq istismara veriləcəyi isə bu işlərin sürətləndirilməsini vacib edir. Gülşən Aslanova, Sahib Mehdiyev, Ragif Cəfərov, xüsusi olaraq Güzgü üçün.